Salam. Bu dərsinizdə sizlərlə birlikdə hitorni öyrənmiş olacağıq. Əgər hitori nədir deyələnə başa düşmürsüzsə, deməli siz hələ də bu videonu izləməmisiniz. Gəlirik irəliyə görək, hitori deyəndə söhbət nədən gedir. Stok mövzusunu işləmisinizsə, burada elə də qeyri-adi bir probleminiz olmayacaq. Bir su ilə stok yoxdur. Sadəcə burada daha gözəl, daha fərqli Maraqlı qaydalar var. Gördüyünüz bu cədvəl bizdə hitori cədvəldir. Bizim işimiz gücümüz bu cədvəldən bəzi xanaları qaralayıb silmək olacaq. İstifadə elyəcəyimiz 2 cədənə şey var. 1 qara kvadrat. Nəyə görə qara kvadrat? Çünki siləcəyimiz hər hansı bir ədəd kvadratın içərisinə yerləşir. Biz də onu qaralayırıq. Görürsüz qaraladığımıza görə bura olur bir dənə qara kvadrat. Oldu? Budur. Bir də ki, bəzi şeyləri qarışdırmamağımız üçün dairələrdən istifadə eləyəcəyik. Hər hansısa bir ədədi, simvolu dairə alırıqsa, bu da olur ağ dairə. Oldu? İstifadə eləyəcəyimiz, yəni ikizədənə şey var və əsas məqsədimiz, qayyamız nədir? Bu cədvəldən ədəd də silmək, simvolları silmək, xanaları silmək oldu. Əsas bizə silinəcək xanaları doğru şəkildə müəyyənləşdirmək lazımdır. Bunun üçün bizim 4 dənə əsas qaydamız var. Köməkçi 1-2 qaydadan da danışacağam, amma əsas öyrənməli olduğumuz bu 4 dənədir. Bunları yaxşı-yaxşı yadda saxlamalıyıq. Niyəcə gəlsə biz Sudoku-da demişdik ki, sətir və sütunda təkrarlanan simvollar olmamalıdır. Məsəl üçün Sudoku-da deyilirdi ki, Beş dənə xanadan ibarət sətirdə 1-dən 5-ə qədər rəqəmlər yazılmalıdır deyilirdi. Biz də götürürdük, hər rəqəmdən bir dəfə istifadə etməklə 1, 2, 3, 4, 5 rəqəmlərinin hamısını sətir üzrə istifadə edirdik, hərəsindən bir dəfə olmaqla. Düzdür? İndi Hitordə də buna bənzər bir qayda var. Sadəcə fərq ondadır ki, burada 1-dən 5-ə qədər rəqəmləri yazmaqdan daha çox Bizə əsas vacib olan burada hər rəqəmdən bir dənə olmağıdır. Yəni məsəl üçün birinci sətirdə birinci qaydamıza görə bizim görəsən sətir və sütunlarda təkrar simvol qalmamalıdır. Birinci sətirdə biz görürük ki, 2 dənə 3ümüz var. Biz bu üçlərdən birini qaralamalıyıq ki, görəsən 4 dənə yerdə qalanlar bir-birindən fərqli qalmış olsun. Məsəl üçün birinci sütunumuza baxsaq, bura baxsaq, görürsüz bunlar 3 dənə 4 var. Mən heç olmasa bunlardan ikisini qaralamalıyam ki, Yerdə qalanlar bir-birindən fərqli olmuş olsun. Yəni burada şərt deyil ki, hamısı götürüb 1-dən 5-ə qədər hər sətirdə sütunda olsun. Əsas odur ki, elələrini silirik ki, nəticə itibarla sətirdə də, sütunda da olan rəqəmlər, simvollar bir-birindən təşxirlanmasın. Məsələn, ikinci sütuna baxsaq, görürsüz bu hissədə. Görürük ki, 2 dənə 3 var. İndi ya bu 3-ü, ya da digər 3-ü silməliyəm ki, yerdə qalanlar bir-birlərindən fərqli olmuş olsun. Mənim birinci qaydamız nə olmuş oldu? Sətirlər və sütunlarda təkrar simvol qalmamalıdır. Bunu bilmiş olduq. Oldu? Görsə yazdım bura bir dənə plus. İkinci qayda, sadəcə bir simvol saxlamaqla təkrar simvollar silinməlidir. Elə birinciyin biraz geniş izahıdır bu. Düzdür? Birinci sütunda görürük ki, 3 dənə bizim eyni 4 rəqəmmiz var. Biz bunlardan nə edəmliyik? Maksimum sadəcə 1-ni saxlamalıyıq. Oldu. Məsələn, 2 dənə 4-ü atmalıyıq. Amma bilmirik axı. Görəsən bu 2 4-ü ataq, bu 2 dənə 4-ü ataq, yoxsa bayaq 1-ci yazdığım kimi bu 2 4-ü ataq? Bunu bir qədər sonra artıq bir az da əyani formada bilmiş olacaq. Məsələ budur ki, bu qayda ilə də bağlı məlumatımız oldu. Keçdik növbətiyə qonşu xanalar eyni anda silinə bilməz. Görürsüz, burdan artıq bəzi şeylər bizim üçün açıqlayıcı olmuş olacaq. Qonşu xanaları deyəndə söhbət nədən gedir? Məsələn, baxın, ortadan bir dənə bu biri götürürəm. Bu birin qonşuları nələrdir? Yuxarısındakı 1, aşağısındakı 4, sağındakı 3, solundakı 3. Oldu? Deməli, qonşu deyəndə iki dənə yan-bayan xanalardan gedir söhbət. Birin yanında nə ola bilər? Yuxarısındakı 1, Sağında solundakı 3-lər ola bilər, bir də aşağısındakı 4. Oldu. Bunlar bir-birinə qonşudlar. Yəni bu 2-nə bir qonşudur, 1-nə 3 qonşudur, bu 1-nə 3 qonşudur, bu 1-nə 4 bir-birinə qonşudur. Amma diaqonal formada 1-nə 5-i bir-birinə qonşu elə bilməzsiniz. Onlara qonşu deyə bilməzsiniz. Bu 1-nə 4-ü bir-birinə qonşu deyə bilməzsiniz. Oldu. Deməli qonşu xanalar necə olur? Yan-bayan olur. Bunu bilmiş olduq. Məsəl üçün bu 2-nin qonşusu nədir? 3-dür, bir də solundakı 1-dir. Diaqonaldakı 1 yox. Oldu? Bunu bildik. İndi qonşu xənalar nə deyirdi? Deyirdi eyni anda silinə bilməz. Görsə bayaq birinci sütunu ayırmışdım. Bayaq dedim ki, burada 3 dənə 4 var. Biz nə ilə məhdidik birinci qaydaya əsasən? Bunlardan elə eləməliyik ki, ikisini siləyək, axırda bir dənəsi qalsın, ikinci qaydaya əsasən. Və bütün rəqəmlər hamısı bir-birindən fərqli olsun. Düzdür? İndi mən bu 3 dənə 4-dən ikisini silməliyəmsə, heç silə bilərəm bu ikisini eynində. Silə bilmərəm. Hansı qaydaya əsasən? 3-cü qaydaya əsasən. Nə deyirdi? Deyirdi qonşu xanalar eynində silinməz. 4-lə bu 4 qonşu olduğuna görə bunlardan sadəcə nə edəcəyik? Bir dənəsin siləcəyik. Bunu da öyrənmiş olduq. Məsəl üçün deyək ki, biz silməliyik 1-lə 5-i. Yox, belə bir şey eləyə bilmərəm. Oldu, çünki bunlar artıq qonşudurlar. Oldu. Belə şeylər eləmək olmaz. Deyək ki, 2-ni 3-ü silmək olmaz eynində. Bunlardan birini silə bilərsiz. Oldu. Bir qədər sonra silinməli necə həyata keçirəcəyimizdə addım-addım öyrənmiş olacağıq. Əsas odur ki, bu cümləni də bildik. Qaldı 4-cü qaydamız. Silinməyən bütün xanaların bir-birinə əlaqəsi olmalıdır. İndi deyək ki, biz cədvəldə ümumi başladıq, xanaları sildik. Məsələn, tun baxın qara kvadrat dediyim budur. Yəni mən tam qaralamayacağam ki, görə bilək. Görürsüz budur, sonra özümdən atıram hal-hazırda. Sonra demim ki, səhv elədim. Görürsüz necə gəldi? Silirəm bunları bu formada. İsiləndən sonra 4-cü qaydamıza əsasən, 4-cü qaydamıza əsasən bizim bütün xanaların bir-birindən əlaqəsi olmalıdır. Baxın, belə bir silinmə vəziyyəti alsam, bütün xanaların, silinməyən bütün xanaların bir-birindən əlaqəsi olacaq. Məsəl üçün baxın görürsüz 3dür, 1dir, 4dür. Görürsüz poların hamısının bir-birinə rahat gedişi var, əlaqəsi var. Görürsüz belə bir silinmə vəziyyəti alsam, deməli hər şey düz almış olacam. Oldu? Rahat bir şəkildə silinmə xanaları bir-birlərinin əlaqə qurmalıdır. Amma əgər mən götürüb indi buranı silirəm. Sildiyim xanaları siləndən sonra belə bir şey almış olsam, demək ki belə bir şey almış olsam, Bütün burdakı xanaların bir-birinə əlaqəsi olmuş olsa belə, görürsüz buların bir-birinə əlaqəsi olmuş olsa belə. Amma baxın, bu üçün heç bir şeyin əlaqəsi olmur axı. Diqonal əlaqə forması bizdə mövcud deyil. Oldu? Ona görə artıq burada o sildiyim yerlərdə yanlışlıq eləmiş olduğumu təxmin eləyəcəm. Oldu? Görürsüz 3-ün heç bir şəklə əlaqəsi qalmadı. 4-cü qaydanı pozmuş olduq biz. Və yaxud da məsəl üçün deyək ki, qaralamışıq bəpida nə ilə qalmasın? Qaralamışam belə 3-ü, 5-i, 4-ü. Ona baxın, silinməyən xanalar bu 3 dənə xananı mənim əlaqəylən saxlamaq idi məxə. Düzdür, digər xanalarla əlaqəsini kəsdim. Diqonal əlaqə yoxdur. Mütləq silinməyən xanaların bir-birinə yan-bayan çıxışı olmalıdır. Oldu? O görə də silinməyən bütün xanaların bir-birinə əlaqəsi olmalıdır deyə bir qaydamızı da yadda saxlayırıq. Bundan sonra istifadə edəcəyik. Oldu? 4 dənə bizim indi oldu. Əsas qaydamız. İndi bir də var bizdə köməkçi qaydalar. O köməkçi qaydalar da elə əsas qaydalardan formulaşır. Mən məsəl üçün deyək ki, 4-ü qaraladım. Düzdür? Görəs qara kvadratdan istifadə eləyəklərimizdən biri istifadə etdim. Bundan istifadə etdim qara kvadratdan. Qara kvadratdan istifadə edəndən sonra 3-cü qaydama əsasən qonşu xanalar eynində silinə bilməzdi. İndi bu 4-ün qonşusu nədir? 2-dir, 4-dür. 4-də. Düzdür? Deməli, qonşusunda olan 2, 4, 4 silinə bilməz. Və burada nə etdim? Həmin o silinə bilməyənləri dairəyə aldım. Deməli, burada istifadə edəcəyim dairə əslində nə imiş? Köməkçi xarakter daşıyırmış mənim üçün. Sadə qarışdırmamağım üçün dairəyə alıram ki, səhvən götürüb olardı silməyim. Oldu. Ona görə ağ dairədən istifadə edirik. Amma əslində bizə lazım olan ağ dairə yox sinəcək hissələrin düzgün müəyyənləşdirilməsidir. Oldu? Ağ dairənin hər hansısa bir yerdə çəkməyə də bilərsiz. Burada elə bir problemimiz yoxdur. Əsas qara kvadratları doğru bir şəkildə qeyd eləməyimizdir. Oldu? Bunu məsəl üçün belə eliyəndən sonra işimiz rahatlaşır. Çünki görürük ki, biz əgər bu 4-ü qaralamışıqsa, ağ dairəyə tərpədənmirik, qonşudur, düzdür? Ağ dairə yazmışam da. Bu sütunda 2-n 4 qal baxı hələ. Deməli bu ağ dairəli yeri tərpədənmirəm deyə götürüb tez buranı qaralayıram. Oldu? Ondan sonra artıq bunu qaralayandan sonra mən bu dördündə qonşuları qaralanmazda hər halda. Düzdür, çünki qaydamız var bizim. Ona görə buranı da dairə alıram qonşularını. Buranı da dairə alıram. Artıq fikir versə, 1-nə 3-ü də mən heç bir şəkildə qaralaya bilməyəcəyimi psixoloji baxımdan gözləm görə bilərəm. Amma yazmıyanda insan qarışdırır, seçə bilmir. Bu ağ dairə deməli bizim üçün belə bir köməkçi vasitədir, vasitədir oldu. Sonra məsəl üçün baxın, hər hansısa bir şeyi qoralamısızsa, digərti üçü, məsəl üçün deyirəm. Oldu? Siz sürətli bir şəkildə neyin edəcəksiniz? Tez ətrafını, qonşularını dairəliyəcəksiniz ki, buralar artıq qaralana bilməz 3-cü qaydaya əsasən. Oldu? Və belə-belə işimiz rahatlaşmış olacaq. Deməli, ağ dairə bizim üçün köməkçidir. Oldu? Sadə elə olanlar rahat bir şəkildə görə bilərik, amma əsas məqsədiniz nədir? Bizim qara kvadratları tapıb çıxarmağımız. İndi axır ki başlayıram burada silinəcək xanaların hər birini müəyyənləşdirməyə. Və müəyyənləşdirərkən bircə dənədə Kromatika qayda deyəcəm sizin üçün, o da bizə lazım ola bilər. Bir qayda da əlavə qayda kimi yadda saxlayırsınız ki, yadda saxlayırsınız ki. Bizdə 2 dənə eyni rəqəmin arasındakı ədəd, 2 dənə eyni rəqəmin arasındakı rəqəm ədəd mütləq dairəyə alınmalıdır. Bununla məntiqini deyəcəm sizə, başa düşməyiniz üçün. Məsəl üçün baxın evə birinci sütunda burada 2 dənə eyni rəqəmin, 4 4-nə 4-ün arasında bir dənə rəqəm var, 1 var tez bu biri dairəyə ala bilərsiz. Bu bir 100% diki qaralanmayacaq. Nəyə görə? Çünki bu sütun üzrə bircə də nə 4 qalmalı da maksimum. Düzdür? Qalırsa. Bircə də 4 qalacaqsa, heç olmasa ya bu 4 ya da bu 4 bu birin ətrafında qaralanacaq da gedəcək. Düzdür? Ona görə bunlardan fərq yoxdur. Bu 4 də qaralansa, görürsüz bir qonşudur deyə dairə almalı olacaq. Eyni şəkildə bu 4 də qaralansa, Bir qonşusu deyə yenə biri dairəyə alınmalı olacaq. Burasını diqqətli olarsınız oldu? Ona görə də biz qayda kimi sürətli, mən sadə məhayətini dedim, siz sürətli birbaşa əzbərləyə bilərsiniz. Qayda kimi yadda saxlaya bilərsiniz ki, iki dənə eyni rəqəmin, simvolun ortasındakı simvol, rəqəmin ədəd mütləq dairəyə alınmalıdır. O qaralana, bilməz. Oldu. İndi başlayıram sistemli formada yazmağım üçün. Əvvəlcə sətir-sətir baxacam, sonra sütun-sütun. Axır ki həll etmə hissəsinə keçirəm. Oldu, gözümüz aydın. Deməli birinci sətirdə görürəm ki mən burada ümum baxanda görürsüz 2 dənə 3 var. O 3-lərdən birini mütləq qaralayacam ki, təkrarlanma olmasın, hər biri fərqli olmalıdır. Amma sistemli olmaq üçün bayaq dediyim əlavə qaydadan istifadə edirəm. Görürəm ki 2 dənə eyni rəqəmin ortasındadır bu simvol, bu rəqəm. Tez onu dairəyə alıram. Oldu? Görürsüz götürdüm. Lap rəngimizi də dəyişək. Bura qara kvadrat, ağ dairə yazsam da Rahat görməyimiz üçün mavi rəngindən istifadə eləyəcəm. Baxın, 2 dənə 3-ün ortasında deyə, eyni rəqəmin ortasında deyə mən götürdüm 4-ü, dairəyə aldım. Ona görə ki, bir sətirdə 2 dənə 3 ola bilməz, bir dənəsini saxlayacağam da, ya bunu siləcəm, düzdür? Qonşusu deyə bunu dairəyə almalı olacağam, ya da fərqi yoxdur. Görürsüz? Baxın, ya da bunu siləcəm, yenə qonşusu deyə 4-ü dairəyə almalı olacağam. Ona görə birbaşa əzbərləyirik. İki dənə eyni rəqəmin ortasını həmişə dairəyə alırıq. Düşün indi ikinci sətirdə də. Baxın, iki dənə 1-in ortasında da 5. Düzdür? Tez 5-i də götürürəm, dairəyə alıram. Belə şeylər bizə kömək eləyəcək bir qədər sonra da görmüş olacaqsınız. Üçüncü sətirdə baxın, görürük ki, 2-nin 3-ün arasında 1 var. Üç sətir-sətir baxıram sistemlə, aləmi qaltmıram bir-birinə. Burda dördüncü sətirə baxıram. Burada iki dənə eyni rəqəmin ortasında yoxdur. Oldu? Görəsən burada bir-birindən araldılar bunlar? Oldu. Ona görə burdan bir şey əldə eləmədim. Sonra sonuncu sətir, burada da 2 dənə eyni rəqəmin ortasına nəsə bir rəqəm yazılmayıb. Sətirlərə baxdım, indi sistemli sütun-sütun baxa bilərəm. İndi baxım belə baxıram. Görürəm ki, 1 2 dənə eyni rəqəmin ortasındadır. Dairəyə aldım. Sonra sütun-sütun baxanda 5 2 dənə eyni rəqəmin ortasındadır. Dairəyə aldım. Oldu. Onun sonra keçdim. Bu hissədə baxıram, başqa bir yerdə varmı? Başqa bir yerdə gözümə dəymir sütun-sütun. Ona görə başlayaq artıq digər hissələrini həll etməyə. İndi bunu həll eləyəndən sonra bəzi şeylər bizim üçün rahatlaşır. Məsəl üçün nə rahatlaşır? Adicə ilə bir dənə bu ikinci sətirə baxmış olsaq, görürsüz bu ikinci sətirdə 2 i̇ki dənə 1 var. Düzdür? Bu 2 dənə 1-dən mən mütləq bir dənəsini silməliyəm. Düzdür? İndi hansını silərəm? Bu birimi silim, yoxsa burdakı birimi silim? İkisindən birinsini silməliyəm ki, Burda hər rəqəmdən bir dənə qalmalı da, düzdür? Əgər bu biri silmiş olsam, düzdür? Onda baxın, burada bir maneçik türetmirdi ki, onsuz da bir. Düzdür? Onsuz da birdən bir dənə idi də. Mən bir yanlış bir şey eləmiş ola bilərəm. Amma baxın, bu üstündəki biri silməyim daha yaxşı olar ki, burada 2 dənə 1 var, ikisindən biri qalmalı da. Bunu dairəyə almışam, silə bilməyəcəm. Düzdür, bunu silməliyəm ki, bir dənə bir qalsın. Ona görə də görürsüz, sətr üzrə olan o birlərdən mən fikirləşdim ki, bunu silərək başlasam daha yaxşı olmuş olar. Yenə qısa təkrarlayırıam çünki hələ təzəyəm bu məsələdə. Görürük ki, sətr üzrə burada 2 dənə 1 var idi. Ya bunu silməliyəm, ya da bunu. İndi ola bilər irəlidə bəlkə ikisi nəsilmiş ola bilərik. Burada bir problem yoxdur. Amma 100% silinəcəyinə qərar verdiyim bu birdir. Nəyə görə? Çünki bunun sütununa baxanda Görürük ki burda 2 dənə 1 var. Bunlardan mütləq bir dənəsi silinməlidir. Bu biri biz bayaq dairəyə almışıqsa, 2 dənə 3-ün arasında deyə. Düzdür? Artıq dairəyə aldıqlarımız silinmir də axı. Ona görə mən əminəm ki, bu biri biz götürüb silməliyik. Artıq atmalıyıq. Oldu. Görürsüz, ona görə o biri götürdüm, rahat-rahat qaralıya bildim. Sonra keçdim digər hissələrə, görüm nə edə bilərəm. Məsələn, birinci sütunumuzda işimiz rahatdır. Nəyə görə? Çünki 3 dənə 4 varsa, bunlardan elə yox yerdən 2 dənəsini silməliyik ki, biz rahat-rahat. Nə olsun? 1 dənə 4 qalsın da, düzdür? İndi ona görə də fikirləşirəm ki, görəsən mən bu 4-ləri beləm silim, yoxsa götürüm, beləm silim. Düzdür? Əmin olduğum odur ki, 100% əmin olduğum odur ki, bu 3 dənə 4-dən bu aşağıdakı 100% getməlidir. Çünki üçündən ikisini silməliyəmsə, bir dənəsi 100% budur. Çünki bu ikisini silib aşağıdakı dördü saxlaya bilmərəm. Düzdür? Ona görə də ki, qonşu xanalar silinə bilməz. Ona görə düşünürəm ki, silinəcək bir dənəsi 100% budur. Düzdür? Digərindən bunu mu siləcəm, bunu mu siləcəm, qərar verə bilmirəm. Ona görə tələsmirəm. Oldu? İlişməmək üçün bundan sonra nə edəcəyik? Biz bayaq dedik ki, Silinən xanaların qonşuları silinə bilməz. Məsələn, görürsüz bu aşağıda bu 4-ü qaralamışam, qonşusu yuxarısındakı 1 silinə bilməz, bir də sağındakı 3 silinə bilməz. Eyni şəkildə bu yuxarıda qaraladığım bu 1 var ha. Bunun yuxarısındakı 3, solundakı 4 də silinə bilməzdi hə. Bunları da dairə aldım. Bundan sonra işimiz bir xeyli rahatlaşır. Nəyə görə? Bu sətirə baxanda 2 dənə 4 var idi. Düzdür? Bulardan biri deməli getməlidir. Bu 4 dairəyə aldığıma görə bunu aparıb bilmirəm. Tez anında Dura, nə edəməliyəm? Bu 4-ü qaralamalıyam. Öz bunu da qaraladım. Sonra acə bu sütunə baxanda 2 dənə 3 var. Biri burada, biri də burada. Düzdür? Aşağıdakı 3 dairəyə aldığıma görə artıq bunu mən götürüb qaralamalıyam. Oldu. Getdikcə artıq işimiz rahatlaşır. İlişdiyim anda yenə nə edəcəm? Götürüb ətrafını dairəliyəcəm. Üz burdakı 4-ün yuxarısı dairə olmalıdı ki, aşağısı da dairə olmalıdı ki, bunlar qonşudlar. Bunlar heç bir şəkildə artıq qaralana bilməzdər. Sonra gözmə sataşan şeylərdən biri. Bu sətirdə görürsüz, 2 dənə 1 bir görürük. Biri burdadır, biri də burdadır. Biz nə ilə məliyik test? Bu birlərdən birinə atmalıyıq. Buranı dairəyə aldığıma görə, mənim bu dairəni silmək hüququm yoxdur. Məcburam ki, götürəm, bunu qaralayam. Və bunu qaralayan kimi test zeynəmliyik ətrafını, qonşularını silə bilmərik deyə dairələrlə işarələməliyik ki, səhfəni götürüb onları silməyək. Oldu? Bunları da qeyd elədim. Qaldı məsəl üçün bu sütuna baxmaqım. Bu sütuna baxandan sonra görürəm ki, bu sütunda 2-nə 3 var. Biri burdadır, biri də burdadır. Düzdür? İndi bu üçsürdən biri getməlidir. Aşağıdakını dairə almışamsa, tərpədə bilmirəm. Nə edəcəm? Bunu siləcəm. Və yaxud da sətir üzrə də baxa bilərdik. Görürsüz, burdakı üçü dairə almışıqsa, onu silə bilmərəm. Yenə nəyi siləcəm? Görürsüz, bu üçü silmiş olacağam. Və nəticəyə etibarilə gördüm ki, demək olar ki, işi yekunlaşdırmışam. Bir-iki dənə boş yer qalıb, indi onları müəyyənləşdirməliyəm. İndi yoxlayıram, gözümə sataşmayan bir dənə bura qalıb. Bu sətirdə görürəm ki, 2 dənə 4 qalıb. Biri burdadır, biri də burdadır. Düzdür? Nə, 1-ci dördü dairəyə aldığınızca görə nə etməliyik? Biz artıq məcburuq ki, bu dairəni silməliyik. Oldu? Bundan sonra baxıram ki, lap digərlərini dairələyək, rahat olsun işimiz. Bunun aşağısında buranı qaralaya bilmərik, düzdür, qonşusudur. Sonra burdakı baxın, bu hissəni filan heç tərpətmirəm, istəsəz dairəyə ala bilərsiniz o yerdə. İndi ümum baxıram, görüm, təkrarlama filan yoxdur ki. 1-ci sətirə baxanda 2 1 3 4, düzdür? Hamısı fərqlidir. Əla. 2-ci sətirdə 4 5 1, hamısı fərqlidir. 3-cü sətir 4 1 3 fərqlidir. 4-cü sətir 1 5 4 3 fərqlidir və sonuncu sətir 3 5 1 2 bir-birindən fərqlidir. Eyni şəkildə sütunlara baxanda da 2 4 1, 4 1 4 5 3, sonra 3 1 4 5, o biri 4 5 3 1 də 1 3 2. Hamısı bir-birindən fərqi olduysa, qutardı və təkrarlanma yoxdusa, deməli nəyin edirik? Deyirik ki, biz bu Hitorni həll etmiş olduq. İndi bundan sonra bizdən nəyi soruşacaq? Məsələn, soruşacaq ki, bu qoralanmış xanaların cəmi neçə ola bilər? Və yaxud da ikinci sətirdə neçə dənə qoralanmış xana var? Biz baxırıq ki, ikinci sətirdə 2 iki dənədir. Oldu. Məsəl üçün 4-cü sütunda neçə dənə qoralanmış Bizdə xana var, görürük ki, bir dənədir. Bundan sonra belə sual soruşacaq, siz də onu tapmış olacaqsınız. Bu birinci idi. Bu sizin üçün hələ ki qəriz olacaq təbii ki. Keçirəm indi növbətsinin həll etməyə. Bir neçəsini yazandan sonra hər şey tamamilə uyğunlaşdırılmış olacaq beyninizdə. 3-cü sətirdə silindən xanalardakı ədədlərin cəmini tapın deyir. Artıq qaydalarımız yavaş-yavaş beynimizə həkk gelməliyik, başlamaqlıyıq bunları addım-addım yazmağa. Düzdür? İndi başladım. Elə sətir-sətir gedəndə Üçləri görüb test silmək istəyəcəm. Amma tələsmirəm. Baq dediyim bir şey var idi. Birincisi nə edirik? 2 dənə eyni rəqəmin ortasındakı rəqəmin simvolu dairəyə alırıq. Çətir sətiri başdıran birinci. Birinci sətirdə 2 dənə eyni rəqəmin ortasına nə sə yazılmayıb. İkinci sətirdə də yazılmayıb. Üçdə də görmürəm. Amma 4-cü sətirdə görürəm ki, 2 dənə 1-in ortasına 1 yazılıb. Ona görə bunu dairəyə aldım ki, bunu silə bilmərəm. Sonuncu sətirdə də 2 dənə eyni rəqəmin ortasına nə sə yoxdur. Bu getdi. Nə ustun-ustun baxıram. Sütun-sütun baxanda birinci sütunda elə bir şey yoxdur. İkidə baxıram ki, elə bir şey yoxdur. Üçüncü sütunda da iki dənə eyni rəqəmin ortasına nə şey yazılmayıb. Amma sonuncu sütuna gözüm çatışdı tez. Görürsüz baxın burada. 2 dənə 3-ün ortasına 5 yazılıb. Onu da dairəyə aldım. İndi başladım sürətli qaydalardan istifadə edib silməyə. Tezələr rəqəmlərin çox olduğu bu hissəyə baxanda bu sətirdə 3 dənə 1 var. Bir dənəsi qalmalı da maksimum. Düzdür? Bunu dairəyə almışıqsa, elə qalan bir dənə nədir? Budur. Görürsən, ona görə rahatlıqla test, bunları götürdük, qıraladıq, getdi. Sonra elə bu birdən başlamışkən, bu sütuna baxanda 2 dənə 1 var. Bir dənə 1 qalmalı da, düzdür? Elə qalacağı dairədə işarələmişiksə, bu bir qalacaq da deməli. Ona görə bu biri də qıraladıq, bu da çıxdı, getdi. Oldu? Sonra keçdik digər hissələrə. Digər hissələrə keçməmişdən əvvəl rahat olmaq üçün yenə nəyin edirəm? Düz qaraların qonşularını dairələyirik ki, buranı biz qaralayanmırıq. Düz qonşuları buranı qaralaya bilmərik. Sağdakı bunu qaralayanmaram, yuxarıdakı bu hissəni qaralaya bilmərəm. Eyni şəkildə burdakı birinin aşağısında dairə yazmalıyam, sağında dairə yazmalıyam ki, qara kvadratların sağı, solluğu, yuxarısı, aşağısı heç bir şəkildə, yəni qonşuları qaralana bilməz. Və bunları yazandan sonra işimiz yenə rahatlaşır. Adicə bu sətirə baxanda Bizdə 2 dənə 1 var idi. Bu biri, əvvəldəki biri dairəyə almışıqsa, bunu silə bilmərik. Yoxsa ona görə bunu silirik ki, sətir üzrə bir zədənə qalsın. Oldu? Ondan sonra baxın, bu biri qaralayan kimi, bunun qonşularını dairə alırıq ki, bunları artıq silə bilmərik. Elə bunu almışdıq ki, baxırıq bir dən bu sütuna, görürük ki, bizdə bu sütunda 3 dənə 3 var. Və Bir dənə üç qalmalıdır da, dairəli aldığımızı silə bilmərik də. Hansıları silməliyik? Bir bunu, bir də bunu götürüb silməliyik. Görürsüz, bunları da atdıq, yenə işimiz rahatlaşır indi bundan sonrasında. Acizə məsələn tez bunları da dairəliyərsiz ki, bunları silmək olmaz. Tura baxarsınız, yenə fərqli hissələrə uş bu sətirlərdə demək olar ki, çoxlu qara kvadratdan istifadə etmişik. Ağ dairələr də tutulub. Qalxıramlı yuxarılarda olacaq böyük ehtimal ki boşluq sətələri. İndi bu sətirdə görürük ki, 2 dənə 2 var. Düzdür? Buranı dairəyə almışıqsa, deməli qara olacaq mı? Sans olmalıdı, olmalıdı artıq bu 2. İndi bu qaraladığımız ikinin də qonşuları yenə nə olmalıdı? Dairəlməliydi. Oldu? Görürsüz dairələdim bunları da. Ondan sonra gördük ki, bu sətirdə 2 dənə 3 var. Və bu sütunda 2 dənə 3 var. Nəyin əməliyyat mütləq bir dənəsini saxlamalıyıq. İndi düşünürəm ki, baxın götürüm belə eləyim. Düz belə eləmiş olsam. Sətirdə bir dənə 3 qalacaq, düzdür? Belə eləmiş olsam sütunda da bir dənə 3 qalacaq. Deyək ki, bunu da dairəliyəcəm, bitəcək. Amma belələsəm yanlış eləmiş olacam. Çünki baxın, bayaq qaydalardan biri vardı ki, heç əvvəldəki stoku da yoxlamadıq. İndi onda yoxlayarıq. Biz diaqonal formada əlaqə yarada bilmir axı digər silinməyən xanalarla. Biz bayaq demişdik ki, demişdik ki, bizə silinməyən xanələrin hamısının bir-birindən əlaqəsi olmalıdır. Belə olanda əlaqəni kəsmiş oluram. Ona görə nəyin əməliyəm? Görəs bu üç dərddən eləsini qıralamıqam ki, digərlərinin hamısının, silinməyən xanələrin hamısının bir-birindən əlaqəsi olsun. Götürürəm baxın, nə edəcəm? Bu üçü qaralayacam dörd sətr üzrə. Bir dənə üç bu qalacaq, üstün üzrə də bir dənə üç bu qalmış olacaq görək sizin mianxanaların bir-birinə əlaqəsi olur yoxsa yox. Baxaq, görürsüz bu üç dənənin bir-birinə əlaqəsi var. Bu gəlir belə. Düzdür? Ondan sonra baxın, gəldi belə. Görürsüz gəldik, gəldik, gəldik bu formada. Fikir versə hamısının əlaqəsi oldu. Və gördüzsə baxın, burdan diagonal bir şey çəkmədim. Oldu? Əsas odur ki, burdan başlasaq, hamısını birləşdirən xətlər çəkə bilərik. Oldu? Oncu da deyilir ki, hər şey qaydasında həll eləmişik. 3-cü sətirdə silindən xanalardakı ədədlərin cəmini istəyirik bizdən. 3-cü sətir hansıdır? Buradır, düzdür? Silindən xanalarımız hansıdır? 1 burdakı 1, bir, bir də burdakı 3. Cəmləri nəçə olmuş olacaq? Olmuş olacaq 4. Tapdıq ki, olmalıdı sualımızın doğru cavabı 4. Oldu. İndi keçək məhvəldəki Vitorimizə də. Bayaq biz bir-birlərinin əlaqəsini yoxlamamışdıq. Görək düz yazmışıq yoxsa yox. Baxaq. Görürsüz silinməyən xanaların hamısının bir-birinə əlaqəsi olmalıdır. Görəsən gəldim. Silinməyən xanaların hamısının bir-birinə əlaqəsi var. Əla, super. Hər şey qaydasındadır. Keçdiyini biz növbəti sualımıza görək yenə inərik. Görsə öyrəşməyiniz üçün yenə davam edirəm. Rəngimci dəyişək. Bu səfər olsun yaşıl. Oldu. Başlıram yenə birinci eyni olan rəqəm məsələlərinə baxacam ki, onlar mənə kömək elərlər başlanğıcda. Sətir üzrə baxanda eyni olan rəqəm, ortasında rəqəm görmürəm. Oldu? Yenə yəni, təkrarlayaram. Əlavə qaydalardan biri kimi dedimmi? 2 dənə eyni rəqəmin ortasındakı rəqəm dairəyə alınmalıdır. 1-ci sətirdə, 2-ci sətirdə belə bir şey görmədim, amma 3-cü sətirdə baxın, bu 1 2 dənə eyni rəqəmin ortasındadır. Onu götürdüm, nə etdim? Dairəyə aldım. Sonra o birisi sətirlərdə də baxıram, o bir sətirləri görüsüz, bu 2, 2 dənə üçün ortasındadır. Ona görə dairəyə aldım. Sistemli sətir-sətir işim bitdi. İndi sütun-sütun baxıram. İndi sütun-sütun baxdığım yerdə baxaq görək harda var 2 dənə eyni. Axtarıram, axtarıram, axtarıram. Gözümə elə bir şey dəymir. Siz görürsüzsə deyərsiz, oldu. Gözümə dəymir deyə keçirəm artıq. Yenə sətir üzrə, sütun üzrə eyni olanları silməyəm. Oldu? İndi bu dairəyə aldığım mənə kömək elədimi baxıram ki, 3-cü sətirdə eləməsə də sonuncu sətirdə elədi. Bu dairə aldığım ikini silə bilməyəcəm, amma sətirdə 2 dənə 2 var axı, düzdür? Mütləq yeniyəcəm digərini siləcəm ki, bir dənə qalsın. Və onu silən kimi, tez baxın, bunun yuxarısı, qonşuları, solu, sağı silinə bilməz deyə, bunları nə edək? Tez dairə aldıq. Və bunu eləyən kimi işim rahatlaşır bu sətirdə. Görürəm ki, 2 dənə 3 var. Birini dairə almışamsa digərini nə edəməliyəm? Artıq qaralamalıyam. Oldu. Sonra görüs bu üçü qaralayan kimi tez nəyinirəm, yuxarısını dairə alıram ki, qonşusudur. Mən artıq bunu götürüb silə bilmərəm. Düzdür? Elə bu sütuna baxanda nəyi görürük? Görürük ki, bizim 2 dənə 3ümüz var. Artıq bu 2 dənə 3-dən biri getməlidir. Bu üçü dairə almışamsa, gedən üç hansı olmalıydı? Görsün yuxarıdakı 3, yuxarısındakı 3 olmalıydı. Bunda atdı sora görəs bu hissədən qonşularını yenə tez dairələyirəm. 2-ni 4-ü dairələdim, getdi bunlar. Elə bu 4-ü dairələmişkən 4-ün sütununa baxaq. 4-ün sütununa baxan kimi görürük ki, bizdə nə olmalıydı? Mütləq aşağıdakı 4 silinməliydi. Nəyə görə? Çünki sütunda 2 dənə 4 var. Bizdə bir dənəsi qalmalı idi. Elə dairəyə aldığımızı tərfifdə bilmərik deyə götürdük, digərini qoraladıq getdi. Və bunu qaralayan kimi tez nəyinirəm, yenə qonşularını dairəliyirəm ki, sistemli olsun, səhv eləməyim. Oldu. Elə bu sütundan keçmirəm, elə başqa bir sütuna baxıram ki, bu sütunda 2 dənə 3 var. Birini dairə almışamsa, digərini mütləq qaralamalıyam. Oldu. Görsün bu qaranın sağındakını da dairəyə alıram ki, bunu da səfə göndərib, sonra qarışdırıb səhv eləməyim. Oldu. Buraları da eləyəndən sonra, sonra baxın bu sətirə baxsaq Görürük ki, 2 dənə 3 var. Birini silməliyəm. Bura dairələnib deyə götürüb digərini silirəm. Və yenə qonşularını bunun dairəliyirəm ki, qonşularını biz təzədən götürüb qaralaya bilmərik. Fikir versək, bir dənə çox boşluq qalan sətirlər buralardı. Mən buralarda beyin yormalıyam. İndi fikirləşirəm yenə ki, mən nə edə bilərəm? Görürsüz bu sətirdə 2 dənə 1-dən bir dənəsini silməliyəm. Belə silsəm səhv eləyəcəm. Çünki onda bu 2 dənə 1-dən də birincisini siləyəm. Burda ikidən yan-boyan olmaz deyib. Bunu da silsəm, onda artıq baxın bu silinməyənin əlaqəsi qalmayacaq. Digərlərlə əlaqə qura bilməyəcək. Demiş ki, axı xanaların, silinməyən xanaların bir-birinə əlaqəsi olsun. Ona görə düşünürəm ki, bu biri qoralayaram. Görürsüz, sətirdə bir-dənə bir qalar, eyni şəkildə sütunda da bir-dənə bir qalmış olar. Və beləliklə bu hitorunda həll etmiş olduq. Görürsüz, fikir versə Bir-iki dənə dairə boş qalır buralarda. İstəsəz lapularda da dairələyə bilərsiniz. Bir problem yoxdur. Əsas bizim üçün məqsəd nədir? Burdakı bu hissələri qaralamaq, qarlananacaq hissələri tapmaq. İndi 5-ci sətirdə silindən xanalardakı ədədlərin hasilini tapın deyir. 5-ci sətir aradı. Buradır. Silindən xanalar hansıdır? 3-lən, 2-dir. Hasilini tapsaq olmuş olacaq 6. Bunu da bildik, keçdik növbəti sualımıza, görək növbəti sualımızda Nə var bizdə. Oldu. Amma yenə keçməmişdən əvvəl az qalsın 14dım. Yoxlayaq görək əlaqəsi varmı bunların? Baxıram görüm. Görürsüz bu hissədən qəribə formada həqiqətən də görürük ki, hamısının bir-birinə əlaqəsi var silmiyənlərin. Diqonal formada keçid olmaz öz çubuq kimi xətt-xətt hamısından əlaqə çəkə bilirik deyə hər şey qaydasındadır. Bu sualı bildiyəxır ki, gəldiyinin növbəti hitoriya. Yenə 5 in 5-ədir. Təbii ki, bunların böyük formaları da var. Bizə əsasən 5 in 5-ə və 6 in 6 olsa kifayət eləyəcək. Sonra gəldim indi burada. Yenə ən başlanğıcda eləməli olduğum. Sətir üzrə baxıram. 2 dənə eyni rəqəmin ortasındakı rəqəm dairəyə alınmalıdır buranı aldım. Düşüm ikinci sətridə gözmənə sərəmir, üçdə də dəymir, dörddə dəymir, baxıram beşdə də dəymir. İndi sütun-sütun baxanda bu sütunda görüm nəsə var burada yoxsa yox. Bu sütunda nəsə görə bilmirəm. Oldu. Ondan sonra keçdim ikinci sütunda görmürəm, üçdə buranı görürəm. Gördük ki, 2 dənə eyni rəqəmin ortasında da. Ona görə dairə aldıq. Qaydamız da bu, artıq bilməliyik. Sonra başqa bir şey yoxdur deyə keçirəm yavaş yavaş. Yenə addım addım həllləməyə. İndi sətirdən başladıq. 3 dənə 3 var. Nə etməliyik? Mütləq bir dənəsini saxlamalıyıq. Yə dairəyə aldığımız silinə bilməz deyə, düzdür, saxlamaq olduğumuz deməli budur. Digərlərini qoraladıq, getdi. Oldu? Sonra bunları qoralayan kimi tez nə etməliyik? Qonşularını dairəyə almalıyıq. Düzdür, üç, 3-ün qonşusu aşağıdan 2, soldan 1-dir. Dairəyə aldım. Sağdakı 3 onsuz da dairəyə alınıb. Düzdür? sıra bucun qonşusu aşağısındakı çağındakı bunlarda dairə aldım və belə olandan sonra görürəm ki, işim yenə rahatlaşır. Çünki elə birinci sütuna baxanda 2 dənə 1 var burada. Bunlardan biri silinməlidir. Dairə aldığım təbi ki silinməyəcək. Silinəndə nə olur? Olur burdakı 1. Oldu. Və bunu yazan kimi bu birin qonşuları bunlar silinə bilməz axı? Aldım dairəyə. Nə birinci sütundan keçmirəm. Görürəm ki, 2 dənə 4 var, biri silinməli idi. Dairə aldığım sininə bilməz deyə nə edəməliyəm? Bu 4-ü götürüb silməliyəm. Oldu. Görsələr bu 4-ü yazan kimi yenə nə olmalıdı? Qonşuları sininə bilməz. Bunları tez dairəyə alıram. Oldu. Elə bunları dairə alanda gözüm tez məsəl üçün mənim bura sataşır. Görürəm ki, şətrində 2 dənə 1 var. Burdakını dairə almışamsa, bir dənə qalmalıdı axı bulardan. Bu birini götürürəm, silirəm, gedir. Və bu biri silən kimi yuxarısı, aşağısı, solu konşuları mütləq dairəyə alınmalıdı ki, onları biz silə bilmərik. Oldu? Sonra məsəl üçün baxaram burdakı sonuncu sətirə. 2 dənə 4 var. Bir dənəsi qalmalıdı. Biri dairəyə alıbsa, digərini mütləq eynəməliyik, götürüb qara lamalıyıq. Oldu? Götürdük, bunları da sildik. Elə bundan məsəl üçün tez ətrafını filan dairə alıram. Sonra başqa nə edə bilərəm? Boşluqlar ortalıqlardadır sanki, düzdür? Ləvuz sütununa baxanda görürük ki, 3 dənə 3 var bizdə. Bir dənəsi qalmalı maksimum. Bunu dairə almışıqsa, nə oldu? Digərləri artıq mütləq qaralanmalıdır. Oldu, çünki dairə alan qalır, digərləri gedir. Bunu da siləndən sonra axır ki, baxın bu da qoşuları. Sağ və sol ilə dairə alanla da iki dənə bu xana qaldı, düzdür? Bundan sonra artıq hər şey tam qaydasında olmuş olur. Çətir üstün üzrə də yoxlasaz, hər bir dənə rəqəmlə Bir də nədir? Deyən müxtəlifdir, hamısı bir-birindən. Başqa eynilik filan yoxdur. Ona görə biz nə, nə deyirik? Deyirik, hər şey qaydasındadır. Lobster ilə əlaqələrini də oxuyaq. Görürsüz buralar belə gəlir, hamısının bir-birindən əlaqəsi olur. Oldu? Görürsüz bu formada əlaqəsi oldu hamısının. Deməli hər şey qaydasındadır. Bir də məsəl üçün sonda dairələmədiyimiz iki dənə xana qalmışdı. İstəsəniz təbii ki, onları da dairələyə bilərsiniz. Bəs onlar niyə qaralanmaz? Çünki əgər biz bunları qaralasaq, üçü qaralasaq. Görürsən ki, bu yetimə, bu 4-dür, düzdürmü? Eyləmiş oluruq, türməyə salmış oluruq. Diaqonal formada əlaqəsi qalmır. Düzdür? Eyni şəkildə burdakı məsəl üçün ikini qaralasaq, onda bu 1-i türməyə salmış oluruq axı yenə. Düzdür? Ona görə əlaqəsi qalmır deyirik ki belə bir şey eləyə bilmərik. Qısacası 4-cü sütunda neçə ədəd silinmişdi deyir. Gəlik 4-cü sütuna baxırıq. 4 soldan saydım 4-cü sütun. Gördük ki neçə dənə ədəd silinib? Cəmi bir zənəd ədəd silinib. Ona görə doğru cavab oldu 1. Bunu da bildik, raqeçdik növbəti suala. Bunu da tapşırıq kimi sizə verirəm, amma siz bu videonu saxlayacaqsınız hal-hazırda. Bunu ən birinci özünüz həll edəcəksiniz. Silinən xənaların cəmi neçədir? Ondan sonra mən hal-hazırda izah eləyəcəm, izahına da baxmış olarsınız ki, burdan da bir şey qalmasın. İndi başladım. Yaşıl rəngdən istifadə edim son olaraq. Bunu həll etməyə. Görürsüz, yenə birincini eyniyəcəm, mənim bayaq dediyim məsələ. Birinci mütləq 2 dənə eyni rəqəmin ortasındakı rəqəmi dairələməyə çalışacağam. Birinci sətirdə gözümə nəsə dəymir, amma ikinci sətirdə gözümə 4 dəyidir, bunu dairələdim. Görürsüz, 2 dənə eyni rəqəmin ortasındakı rəqəm dairələnməlidir. Sonra növbəti Görürsüz burada 5 var, 2 dənə 1-in ortasına deyə dairələdim. Və düşdüyə aşağıya 6 var, 2 dənə 5-in ortasına deyə dairələdim. Sətir-sətir baxıram hal hazırda sistemli olsun. Və son olaraq sonuncu sətirdə 3 var, 2 dənə 2-nin ortasına deyə dairələdim. Oldu. İndi sütun-sütun baxanda, sütun-sütun baxanda baxaq görək 2 dənə eyni elə burada. Görürsüz bu 2 dənə 5-in arasında da 1, ona görə götürdüm, dairələdim. Rus sütununa baxanda gəldik bura, görürsüz 5. 2 dənə 1-in ortasındadır. Ona görə götürdük, dairələdik. Görürsünüz nə qədər dairəyəcəyimiz hissələr var. Buların hamısı bizim işimizi rahatlaşdıracaq bir azdan. 5-ci sütunda baxırıq, baxırıq, eyni bir şey yoxdur elə. Sonra bir də burda görürsüz bu hissə də var. 2 dənə 4-ün ortasındadır. Ona görə bunda dairələdik. Görürsüz bunları dairələyəndən sonra işimiz nə qədər rahat olacaq. Elə məsəl üçün Gözümə tez düşən şeylə yerlərdən birindən başlayıram. Təbii ki, sizdən asılıdır. Siz başqa bir istədənə başlamış ola bilərsiniz. Və bu sətirdən tez başlayıram mən. Nəyə görə burdan başlayıram? Çünki gözümə dəyir ki, burada 2 dənə 5 var. Və 2 beşdən bir dənəsi getməlidir. Bunu dairəyə almışamsa, mütləq nə olmalıdır? Digəri qıralanmalıdır. Digəri getməlidir. Oldu? Və bu gedən kimi tez bunun ətrafını dairələyirəm. Burcun da dairəyə aldım. Buranı dairə aldım, çünki qonşuları qaralana bilməz. Oldu? İndi elə gözümə bura dəydi mənim. Görürəm ki, iki dənə 1 var. Bu iki dənə birdən bir dənəsi silinməli idi. Aşağıdakı dairəyə alınıbsa, deməli silinlən bu olmalı idi. Oldu? İndi bunun qonşularını yenə nəyinirik? Götürürük, dairəliyirik təbii ki. Və bunu dairələyən kimi yenə tez gözümə ikinci sətirdə iki dənə 3 sataşdı. Görürük ki, bu üçlərdən biri saxlanılmalı da axı, düzdür? Biri qalmalı idi. Ona görə Bu çıxıd edirəm ki, birinci dairə alınıb. Onu silə bilmərəm. Oldu belə, düzdür? İndi e, bu qaraladığım, sildiyimin yenə qonşularını dairəliyirəm. Görsün bunlar bizdə silinə bilməzlər deyə. Elə bunun dairəliyən kimi bu sutuna baxsaq, görürük ki, burada 3 dənə 1 var. Bu 3 dənə birdən maksimum biri qalmalıdır. Dairəyə aldığım biri saxlayıram, digərlərini götürürəm, təbii ki, qaralayıram. Yenə qonşularını, görürsüz bu qaraladığımın qonşusunu Dairəliyirəm aşağıdakılarında. Görüş qaraladığımın qonşusunu dairəliyirəm ki, bunlar mütləq getməlidir. Oldu? Görüş götürdük, bunları da atdıq. Sonra məsəl üçün elə bu sətirdə yenə görürəm ki, eyni olan rəqəm var. Nələrdir? Yenə birlərdir. Bu iki dənə birdən maksimum bir dənəsi qala bilər. Hər rəqəm hamısı bir-birindən müxtəlif olmalıdı axı qalanlar. Bu biri dairə almışıqsa, yenə götürüb bu biri artıq qaralamalıyıq. Nə bu birin? Nəyin əməliyik? Təbii ki, qonşularını dairələməliyik ki, artıq bunlar qaralana bilməz. Elə bu sütuna baxanda görəcəyik ki, burada 2 dənə 4 var. Bunlardan biri qaralanmalıdı. Bunu dairə aldığınızca görə, nəyin əməliyik? Götürüb bunu qaralamalıyıq. Oldu? Yen yəni, bunu ətrafını dairəliyirəm qonşularını ki, oralar qaralana bilməz. Tə buraları yazandan sonra nisbətən boşluq qalan hissələrə baxıram. Görürsüz bu sütuna baxmamışıq. Bu sütunda görürük ki, 2 dənə 4 var bizdə. Əgər burdakı dairədədirsə, nəyin əməliyik? Bu 4-ü artıq götürüb qıralamalıyıq. Oldu? Bunu da qıraladım. Sonra bu sütuna baxıram. 6 1 5 2. Hamsı fərqlidir. Bu sütuna baxıram. 4 5 6 1 3. Hamsı bir-birindən fərqlidir. Bu sütuna baxsaq 2 5 1 3 2. 2 dənə 2 var. Yuxarıdakı dairə alınıbsa, aşağıdakını götürüb silərəm ki, silinməli olan budur. Düzdür? Nötdürdüm. Bununla da qonşusunun dairə aldım. Bu üstünə baxmamışam. Görürəm ki 3 4 1 2 4. 2 dənə 4 var. Aşağıdakı dairə alınıbsa, bura qaralanmalıdır. Oldu? Görürsüzsüzrə hamsı bir-birindən fərqli oldu. Amma yenə də sətir üzrə də yoxlayaq. Birdən sətir üzrə təkrarlanma olardı ya. Bu sətirə baxırıq. 43251 hamsı fərqlidir. Burada 2316 hamsı fərqlidir. 1652 hamısı fərqlidir. 1524 hamısı fərqlidir. 3514 fərqlidir. İndi yuxarıda 24613 hamsı fərqlidir. Deməli hamısı fərqlidirsə, biz əhər ki silməli olduğumuz bütün xanaları silmişik, yekunlaşdırmışıq. Nə qaldı? Şərtdə deyilən yani, silinən xanaların cəmini toplamaq. Nə bir-bir başdıran buları toplamağa. Əvvəlcə burdakı 1. Plus. Baxım, plus. Dura, üstünə baxım. 4. Plus. Sonra ikinci ustuna keçəndə 5 və 2. 5 + 2 + 3-cü ustunda təkcə 3dür. 3. Üç. Davam burdan yazım. Plus. Burada 1 ilə 1. Həssi yəni, sürətlə topla bilərsiz təbii ki. Burada bizdə 4 var. Düzdür? plus bu hissədə də 1-n 4 var. Nəticə nə olmuş olacaq? Toplayacaqsınız bunları, gəl cavabı almış olacaqsınız artıq. O hissəsi qalır sizə. Ümid edirəm ki, bir problem yoxdur bu hissədə. Yəni ilk dəfə yazırsınız deyə bunlar sizdə bir qədər problemli olmuş olacaq. Hətta bunların bir-birinə əlaqə qurmaq məsələsinə belə qarşılaşa bilərsiniz. Onu da yoxlayım yenə. Baxsaq görürsünüz hamısının bir-birinə əlaqəsi var. Burdan belə gedə bilmirəm. Görə baxın, gəldim burada dayandım. Belə keçə bilərəm. Görsə hamısının bir-birindən qəşəy əlaqəsi yaranır. Görək, davamını necə əlaqələndiririk? Görsə baxın. Məsələ odur ki, hamısı ilə zəncirvari bir-birindən yol var. Oldu, bu formada gedir. Xətlər hamısı bir-birinə birləşir. Oldu? Bunlar birləşsə, deməli qaydaları pozmamışıq xidordə. Hər şey tam qaydasında yazmışıq. Yəni siz nəyin yazırsız? Təbii ki, bunu öyrəşmək üçün, vərdiş eləmək üçün yaxşı-yaxşı özünüz işləyəcəksiz. Amma işləyərkən, yəni götürüb hər hansı bir testlə nə axtarmağınıza ehtiyac yoxdur. Sadəcə Play Marketdə nə indirsiz, oyun oynayırsınız. Yəni əsas tapşırığımız nədir? Oyun oynamaq. Çox yaxşı oyunlar var he토리 ilə bağlı. Elə Play Marketdə bir dənə he토리 assaz, çoxlu-çoxlu səviyyələri var. Onları elə 1-2 saat oynamış olsanız, Maksimum dərəcədə inkişaf edəcəksiniz və imtahanda nə dərəcədə çətin suallar belə sürətli bir şəkildə görüb, hesablayıb yaza biləcəksiniz. Nəsa problem yaranırsa, təbii ki, bildirə bilərsiz. Növbəti dərslərdə görüşərik. Əsuda həvəsdən düşmürük, bezmirik, sıxılmırıq. Nəticəsi gözəl olar hər bir şeyin. Uğurlar, hələlik.